Hamınızı salamlayıram. Bugün qlobal problem olan koronavirus və bu xəstəliyə yoluxmadan özümüzü, ailəmizi, yaxınlarımızı qorumaq barəsində danışmaq istəyirəm. İlk növbədə, ilk öncə hamınızı demək istəyirəm, evdə qalın. Artıq biz öyrəşmişik, bütün həkimlər əllərinizi yuyun deyir, amma mən deyirəm, evdə qalın, izolə olunun. Nə üçün? Çox basit. Çox basit, çox sadə dildə bunu izah etməyə çalışacağım. Çünki koronavirusa yoluxan və özünün də xəstə olduğundan, daşıyıcı olduğundan xəbəri olmayan şəxslər toplaya çıxdıqda, ictimai yaşayış obyektlərinə, ictimai nəqliyyata mindikdə, banklara və insanların toplandığı digər ərazilərdə olduqda özləri bilmədən belə bu virusu başqa birinə yoluxdura ötürə bilərlər. Çünki bu virusun başqa viruslardan, başqa yoluxuculardan ən böyük fərqi odur ki, virus çox yoluxucudur, uzun müddət qalır, həm paltarlarda, həm hansısa bir obyektlərin səthində və digər şəxsləri daha böyük sürətlə, deyərdim, həndəsi silsilə ilə xəstəliyə yoluxdurmaq potensialına malikdir. Qeyd etdiyim kimi, koronavirus digər yoluxuculardan, digər viruslardan fərqli olaraq daha yoluxucudur. Belə ki, əgər hal-hazırda cəmiyyətdə 2 xəstə varsa, 2, 4, 6 gündən sonra bu xəstələrin sayı həndəsi silsilə ilə artır və beləliklə biz özümüz də bilmədən, daşıyıcı olaraq, xəstəlik əlamətimizdə olmadan ətrafımızdakı xəstələrin sayını artıra bilərik. Əlbəttə, koronavirusa yoluxmaq ölümcül olmaq demək deyil. Hər koronavirusa yoluxan ölümlə bitmir bu yoluxma. Sadəcə olaraq biz yaşlıları, diabetik, ürək xəstəlikləri, bronxial asma xəstəliyi, immun sistemində problemlər olan yaşlı əhalini, ətrafımızda olan yaxınlarımızı izolə olunmaqla virusun yayılmasından və ağırlaşmalarından qoruyuruq. İkinci tövsiyəm. Əllərinizi üzə, buruna və gözə toxundurmayın. Bir çoxumuzda belə bir vərdiş var. Danışdıqda, söhbət etdikdə, özümüzdən asılı olmayaraq tez-tez üz nahiyəsinə, dodaqlara, buruna və gözə toxunuruq, gözləri ovuşdururuq. Bildiyimiz kimi, virus bizə sehirli qişalardan keçir, sehirli qişalardan yoluxur. Yəni, paltarımızdan və yaxud hansısa bir obyektdən əlimizə keçən virus tam həmin əl vasitəsilə sehirli qişadan bədənə keçir və hücumuna başlayır. Buna görə mütləq və mütləq bu vərdişləri çalışın ki, tərgidin və ən azından bu dövrdə əllər vasitəsilə üzə, gözə və buruna toxunmayın. Üçüncü tövsiyə, əllərinizi tez-tez yuyun. Əslində, əllərimizi yumaq adi bir gigiyenik vərdişdir və biz buna öyrəşmişik. Sadəcə olaraq bu aralar əllərimizi daha tez-tez yumalıyıq, daha intensiv yumalıyıq. Evə döndükdə üst paltarımızı çıxarmamışdan əvvəl, üst paltarı çıxardıqdan sonra hansısa bir əşyaya, hansısa bir obyektə əl vurduqda, yemək yeməzdən öncə, yemək yedikdən sonra mütləq əllər yuyulmalıdır. Və necə yuyulmalıdır? Əllər ən azı 20 saniyə sabunla yuyulmalıdır. Duru sabundan istifadə etməyinizi tövsiyə edirəm. Əgər duru sabun yoxdursa, quru sabun işlədirsinizsə, bərk sabun işlədirsinizsə, həmin sabunu axar su altında əli yumağa başlamamışdan öncə bir qədər tutun və sabunun üzərindən su axsın. Sabunu əli götürürük, duru sabunu və əlləri ilk növbədə ovcunun içini sabunu tökürük və bütün əl səthini əhatə etməklə ovcudarın içini, əllərin üstünü, barmaqların arasını, baş parmaqlarımızı tam sabunladıqdan sonra, yəni əlimizdə sabunun dəymədiyi bir hissə qalmasın. Sonra bunu axar su altında yuyuruq. Tövsiyə edərdim ki, əgər mümkünsə, əl yuduqdan sonra, suyu çırpıldıqdan sonra salfet, kağız salfetlə silinsin, salfeti də atmağı tövsiyə edirəm. Əl yumağa imkan olmadıqda, hamının dediyi kimi sanitayzerlərdən istifadə edə bilərik. Çalışın ki, sanitayzerlər seçəndə, tərkibində spirtli 60-62%-dən çox olan sanitayzerlərdən istifadə edin və eyni qaydada əl yuduğumuz kimi əlimizi spirtli vurduqdan sonra, sanitayzeri vurduqdan sonra ovucunu içərsini, əllərin üstünü, barmaqların arasını
baş barmaqları həmin sanitayzerlə yaxşıca təmizləyin. Lakin əl yumaq sanitayzerdən istifadə etməkdən qat-qat faydalıdır. Bunu mütləq qeyd eləmək istəyirəm. Dördüncü tövsiyəm, xəstəxanalara ciddi səbəb olmadan getməyin. Dediyimiz kimi, xəstəxanalar xəstələrin toplandığı bir yerdir, xəstələrin olduğu bir yerdir və biz bura getdikdə xəstəxanadakı qapıların dəstəyi, lift düymələri, hansısa bir əşyalara toxunduqda potensial olaraq virusa yoluxma riskimiz artır. Və əgər sizdə hansısa bir rutin problemdirsə, xroniki xəstəlikdirsə, özünüzü hal-hazırda stabil hiss edirsinizsə, çalışın ki, həkimlərinizlə telefon əlaqəsi yaradın, e-mail əlaqəsi yaradın və xəstəxanaya getməyin. Çünki bu zaman biz həm özümüz xəstəxanadan virusa yoluxa bilərik, həm də özümüz xəbərimiz olmadan daşıyıcı olaraq onu başqalarına yoluxdura bilərik. Bildiyimiz kimi artıq mart ayıdır, yaz fəslidir, Novruz bayramı yaxınlaşır. Lakin havalar gördüyünüz kimi soyuq keçir. Ona görə növbəti tövsiyəm isti geyinin. Niyə görə isti geyinin? Çünki soyuq geyindikdə burun, üz bildiyiniz kimi çox soyuq olur və bura gələn qan azalır. O deməkdir ki, sizin bədəninizdə immun hissəciklərin, virusla, digər yoluxucularla mübarizə aparan immun hissəcikləri həmin nahiyyə daha az gəlir. Və yoluxucuların bədənə düşmə ehtimalı artır. İsti geyinin və yaxşı qidalanın. Yaxşı qidalanın bizim növbəti tövsiyəmizdir. Əlbəttə, bunu tək virusla əlaqədar yox, bütün hallarda deyil. Sağlam qidalanın. Meyvə tərəvəzlərdən istifadə edin, meyvə şirələri için vitamin preparatları qəbul edin və bu arada qeyd etmək istəyirəm ki, vitamin D-nizə çox diqqətli olun. Çünki vitamin D-nin səviyyəsi aşağı olduqda immun sistemi fəaliyyəti çox azalır. İsti geyinin və yaxşı qidalanın. Yaxşı qidalanın bizim xəstələrə hər zaman verdiyimiz tövsiyələrdir. Yaxşı qidalanın dedikdə nəyi nəzərdə tuturuq? Meyvə tərəvəzlərdən istifadə edin. Meyvə şirələri için ət məhsulları yiyin ki, proteinin olsun bədəndə viruslarla, digər törədici yoluxucularla mübarizə aparmağa və mütləq və mütləq qeyd etmək istəyirəm ki, bədəndə olan vitamin D-nin səviyyəsinə fikir verin. Vitamin D-ni bərpa edin, əgər çatmamazlıq varsa. Çünki immun sistemimizin yoluxucularla, viruslarla, bakteriyalarla mübarizəsində vitamin D-nin çok büyük rolu var. Vitamin D ile yanaşı vitamin C, B grup vitaminleri, diğer mikroelementler, hal-hazırda zinc hakkında çok müxtəlif rəylər var ve bunun da immunitetinde büyük rol olduğu qeyd olunur. Bunları nəzərə alaraq qidalanmanıza fikir verməliyik. Küçük bir qeydim var. Yaxşı qidalan dedikdə mütləq ət məhsullarından da ət məhsulları ve yumurtadan istifadə etməyiniz tövsiyə olunur. Lakin bu aralar ət məhsullarını, yumurtanı, toyuğu, balığı daha yaxşı, daha uzun müddət pişirməyinizi tövsiyə edirik. Etdiyimiz kimi, ilkin, ən başlıca tövsiyəmiz izolə olunun, evdə qalın olmasına baxmayaraq, bəzi hallarda biz evdən çıxmağa məcburuq. Hansısa bir qida məhsulu almağa və yaxud hansısa bir dərman dalıcı, hansısa bir vacib üç dalıcı gediriksə, mütləq və mütləq çalışın. Özünüzü topludan bir qədər aralı məsafədə saxlayın. Ətrafınızda olanlarla təxminən 1 metr yarım, 2 metr məsafəni qoruyun. Və çox suallar olur maska barəsində. Maska taxmaq mı, taxmamaq mı? Rəylər də müxtəlifdir. Əlbəttə ki, taxsanız problem yoxdur. Maska sizi də, ətrafınızdakıları da qoruyacaq. Sadəcə maska kifayət qədər keyfiyyətli olmalıdır. Yoluxucuları buraxmayan maska olmalıdır. Və fikir verin ki, maska nəmlənməsin. Çünki maska nəm olduqda artıq onun qoruyucu funksiyası itmiş olur. Və sonda bildiyimiz kimi Novruz bayramıdır. Hamını qarşıdan gələn Novruz bayramı münasibəti ilə təbrik edirəm. Bu aralar bir-birinizə qonaq getməyin. Bir-birinizlə qucaqlaşaraq bayramlaşmayın. Onlayn zənglərlə bayramda bir-birinizi təbrik etməyə çalışın. Sizə bol-bol uğurlar, müvəffəqiyyətlər, koronavirusa qalib gəlməyə arzulayıram. Koronavirus bizim ərazidə, Azərbaycanda yayılmasın. İnşallah ağırlaşmalarımız olmasın. Birləşərək, bir olaraq, tövsiyələrə əməl edərək bu virusa qalib gələk.